Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'de buyurup diyor. Ahzab surasında ayet 57. Bismillahirrahmanirrahim. İnnellezine yu'zun Allah ve resuluhu la'anahumullah fid dunya vel ahire ve a'adda lahum azaban muhina. Eğer istesek Hanım Fatıma Zehra'nın hayatının danışmak, makamından danışmak ve özüne gelen zulümden danışmak çok münasipti bu ayeti zikretmek. Ve manasına bakmak bu ayetin ve bakak ne kadar bu ayetin bağlışı var Hanım Fatıma Zehra'nın hakkında gelen hadislerden. Ona göre danışmamış Hanım Fatıma Zehra'nın hakkında bu ayete, mübarek ayete bir açıklık verir. Birinci, umum şekilde bir manasını diyor bu ayetin. Dir, innellezine yu'zun Allah ve Resulü. Dir, Allah'a ve Peygamber'e ziyan verenler. Allah onlara lanet etti dünyada ve ahirede ve özlerine de bir tehkirli azap hazırlayıp. Hayatın tercümesi böyle geliyor, umumi şekilde. Lakin bir mesele var burada. Allah'a ziyan edebil adam oğlu olsa yok. Allah'a ziyan gelir olsa yok. Bu bir mühim noktadır. Alimlerimiz umumi şekilde eğer Şia alimler olsun, Sünni alimler olsun, ber gayrimusulman alimleri de çoğu ki Allah'ı tanıyanlar değil de Allah'a ziyan etmek imkan yoktu bu işte. Çünkü özü her şeyini özü eliyipti. Her şeyin halikı özüdü. Ona göre Allah'a ziyan vermek imkan yoktu. Ve eğer desek de ki Allah'a ziyan gelir, bu Allah'ta üstünlük sayılır. Ve Allah da bu şeyden üstündü. Burada ayette diyor Allah'a ve Peygamber'e ziyan veren. Ayet açık danışıyor. Müfessirler dediler ki, burada diyende Allah'a ve Peygamber'e niye Peygamber'i koydu Allah'tan? Diyende Allah'a ve Peygamber'e. Allah ve Resuluhu. Burada Peygamber'i koydu ki bilindirsin ziyan Peygamber'e gelir, yok Allah'a. Ziyan eden hedefi ki Allah'ın gönderdiği Risale'ne bir ziyan etsin. Lakin imkanı kime çatacak? Peygamber'e. Ve ona göre ayette zikrolundu Peygamber Allah'tan sonra. Ve ikinci meselede Peygamber'in zikri burada, bu bir büyük bir teşrifti Peygamber'e. İki adı Allah'ın adından kırağında oldu. Baham oldu Allah'ın adından. Bu bir büyük bir teşrifti Peygamber'imize salavatullahi ve selamuhu aleyh. Ve bilintirdi de ki ziyan peygamber kaldırır ziyanı. Allah'a hiç kez ziyan edemez. Biz bilirik yani bundan kabakta danışıyor ki Allah'ın kanşarında duran hiç nedir? Mahvolunur. Lakin bu ayet böyle geldi, bu sıygada geldi ki yani bu manada geldi ki adam oğlunun fikrine geçsin de mesele. Bizim aklımıza göre danışıyor ayet. Bu bir noktadır. İkinci mesele, diyor Allah özlerine lanet etti. Dünyada ve ahirette. Burada lanetin manası nedir? Bir defa var, adam oğlu özü lanet eder, lanet okur. Kim kere indi bizler, misal ki ben diyorum, herkes ehl-i bete lanet edip, ehl-i bete ziyan verip Allah ona lanet eylesin. Misal ki. Mən bu sözümün mənası nədir? Söyüş sayılır, yoxsa başqa mənası var nədir? Mən lənət edəndə əhl-i beytin düşmanlarına o məqsəddən mənası belə gəlir ərəb dilində. İki, əhl-i beytə zulmü edəndən mən əməlindən razı deyiləm. Mən etdiyi əməli qəbul etməyəm. Adam oğlunun lənəti bu mənədən gələr. Lakin bir dəfə var, Allah lənət edər. الذين يؤذون الله
وَرَسُولَهُ لَعَنَهُمُ اللّٰهُ فِي الدُّنْيَا وَالْآخِرَةِ Onlara Allah lanet edip, dünyada ve ahirede Allah'ın lanetin manası nedir? Bizim lanet ettiğimizin manası değil, başka bir manadır. Ağır bir manadır. Allah bir taneye lanet edende, yani özün rahmetinden uzak eledi. Rahmetinden kavdu özün. O rahmet iki vasiat kulle şey. O rahmet iki her şeyini, her şeyden büyüktü. Allah bu rahmetten çıkardı o zalimleri. Münasip olur ki rahmetin de iki manası var. Bir kere var umumi rahmet, bir kere var mahsus rahmet. Onlar kavlulla ve çıkarla Allah'ın mahsus rahmetinin içine iman rahmeti diyorlar. İman rahmetinde kim diye yaşayan sizlersiz. İki, dünyada ehl-i beyti tanıyorsunuz ve ahirette de ehl-i beytten mahşur olursunuz inşallah. Bu iman rahmetidir. Bir defa var yok, ama bir şekilde bir rahmet. O nedir ki? Bütün dünyaya ki hayvanlar adı, gayrimüslimler adı, müslümanlar adı, yemekti, içmekti, gidip gelmekti. Bu da umumi rahmetti. Şimdi çok görürsünüz ki var pis adamlar, günahkar adamlar ama yaşı yaxşı yaşı, yiyir, içi, iş görür, ne bileyim ne deyir, cemaate de ziyan verir. Lakin bunun sağ kalmağı rahmetti özüne. Çünkü böyle adam ölse, günahkar adam, zalim adamlar böyle ölse de düz cehenneme gidecekler bunlar. Ve kalmakları umumi rahmet. Allah yine özlerine rahmet edipti. Rahmet ne edipti ki? Özlerine vakit verip ki tövbe eylesinler. Bu yine rahmet özlerine. Lakin bu umumi rahmetten istifade etmeyen o hususi rahmetten mahrum olacak diye. Sonra diyor ayetin ahırında وَاَعَدَّ لَهُمْ عَذَابًا مُه۪ينًا Allah'ın azabı çoktu. Lakin rahmeti azabından büyüktü. İstifade etmeyen o rahmetten biz dedik, azaba gidecek. Allah bilindirir ki herkes Allah'ın risalasına ve peygamberine ziyan veren ona bir zillet edecek, onu tahkir edecek kıyamet günü azaptan bahan. Bu mananı, ayanın manasını bilenden sonra şimdi gelip bakalım Hanım Fatıma-i Zahra'nın hakkında peygamber ne deyipti? Ve bu hadislerin iki özünü okuyacağız. Nice bağlışı var bu ayetten. Lakin danışmamış bu meselede bir şey bilindirek. Ki bile Hanım Fatıma-i Zahra'nın tekvininde Allah özünü halk edende bir mahsus bir destek veripti bu hanıma. Bir hususiye veripti. Ve şimdi gelip hadisleri okuruk, bildik bu hususiyetleri ve Hanım Fatıma-i Zahra'nın makamı nedir Allah'ın yanında? Hadisleri de okumak, hadis inşallah zikrederek hakkında, lakin bir iki üç meseleye var isteyeyim kaydedim özün. Birinci mesele isteyeyim kaydedim özün ki Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem danışanda bir kimsenin hakkında danışmıyor onu iki hessiyete göre, tanış olduğuna göre, dostluğa göre, yok danışıyor çünkü onun hakkı danışıyor. Fatıma-i Zehra'nın hakkında hadis diyende demiyor hadisleri çünkü Fatıma-i Zehra kızıdır. Ali Aleyhisselam'ın hakkına hadis diyende demiyor hadisi çünkü Ali Aleyhisselam ammesi oğludur ya da yeznesidir. Selman-ül Farisi'ye hadis diyende Selman-ı minna ehlil beyt, Salman ehl-i beyt sayılı de. O hakikat danışıyor peygamber. Ve bu manaya da işaret edi. Allah subhanehu ve teala biliydi ki peygambere böyle tühmetler atarlar ki diyorlar ha bu nevas, İmam Hüseyin nevasıdır, İmam Hasan nevasıdır, neveleri olduğuna haklarında söz deyir.
Ali Aleyhisselam ammesi oğlu olduğuna söz deyir hakkında. Ona göre Allah cevap verdi Kur'an'da. Dedi ve ma yantıku anil hava in huve illa vahyun yuha allamahu şedidul kıva. Ben bu hayatı bu mecliste bundan kabak zikredeyim ve biraz tefsirin dediği bir. Lakin bu manada geldi bir de tekrar edeğizin. Çünkü bu hayatın tekrar etmeği çok bir mühim meseledir. İki bilindiri Peygamber salavatullahi ve selamu aleyhi ve ala aleyh bir meselede danışanda o Allah'ın emridir. Diyende o men yıntıku anil hava diye Peygamber öz yanından danışmıyor. İn huve illa vahyun yuhadir. Ham ettikleri hareketler, sözler, danışmaklar vahiydi. Çünkü burada bak ne dedi? Ve ma yantıku. Arapça var, tekellüm var, nutuk. Danışmaya tekellüm diyorlar. Nice ve kellem Allah Musa teklime. Musa Allah'tan danıştı. Kelam dedi içine. Biz diyende yantık, nutuk yani hareket. Fikir. Ve fikirde olan meseleni dilde çıkan. Ve bu danışmak bunlar hamsın bir yerde yıksay, içine nutuk diyorlar. İdrak elemek nutuktu. Sana sual verdim. Birden birine kadardı, fikirleşti dedi iki. Bu fikirde olan dememiş özüm, bu gene nutuk sayılır. Ve burada ayet diyor, وَمَا يَنْطِقُوا Yani Peygamberin her hareketi, her sözü, kalkmağı, oturmağı, cızmağı, bozmağı, risale getirdi, hamsı Allah'tandı. Ona göre, bu ayete göre bilerek ki Peygamber, Hanı Fatıma Zehra'nın hakkında bir hadis diyende Allah'tandı. Kur'an dögül Allah'tandı lakin. Ayet böyle diyor. Bu birinci meseledir. İkinci mesele özüm kaydeder ki Peygamber sallallahu aleyhi ve sellem'e Hanı Fatıma Zehra'nın hakkında hadisler diyende muayyen şeylere terkiz ediydi. Terkiz ediydi mazlumluğuna. Terkiz ediydi ki özün tanıyan Allah'ı tanır, tanıyar. Terkiz ediydi rızalığı Allah'ın rızalığındandı. Terkiz ediydi ki bu hanımın mukaddesliğine. Üçüncü mesele isteyen bilindirimi özün gene kaydedim. Hadisler. Hakika Hanım Fatıma Zehra'nın hakkında çok hadisler var. Ben hadisleri okudum. Siz de yakın okuyupsınız. Bu meclisten de kabak. Ben yani YouTube'da da bakıyorum kardeşlerin meclislerine ve rövzelerine. Çok şeyler zikrediyle. Allah özlerinden sizden razı olsun ki bu meclislerde ihya edilsiniz, kaydedilsiniz. Lakin bir mesele var. Bütün bu hadisleri okuyanda müşterek bir mesele var hadislerde. Tabi mendiğinde müşterek mesele var burada. Şia menbelerinin hadisinde ve sünni menbelerinin hadisinde müşterek bir mesele var Hanım Fatıma Zehra'nın hakkında. Ben demeyeceğim nedir bu müşterek şey. Okuyak hadisleri, baham bakak nedir bu müşterek şey. Başlayak sünni menbelerinin biri. Sahih-ül Bukhari içine diyorlar, Bukhari kitabı. Bu diyor, Peygamber deyip, salavatullahi ve selamu aleyhi ve ala aleyh, Fatimetun bad'atun minni, men agzabaha agzabani. Diyor, Fatimetü Zehra, menden parçadı. Özün gazeblendiren, meni gazeblendiri. Bu Peygamber deyip, sünni menbelerindedir bu hadis. İkinci hadis, Sahih Müslim kitabındadır. Bu gene sünni menbelerinin birinci kitaplarından sayılır. Diyor, İnnemâ Fatime bad'atun minni yu'zini mâ âzâhâ. Bak giden hadiste gazep üstte danıştı. Burada ziyan üstte danıştı. Dedi, Fatime menden parçadı. Mene ziyan veri, özne ziyan. Mene ziyan geli, özne ziyan gelende. Bu ikinci hadistir. Üçüncü hadis bizim menbelerimizdendi. Diyor, İnnemâ Fatime bad'atun minni yu'zini mâ zâhâ ve yunsubini mâ ansabahâ.
Deyir, Fatimanı incidən mənə incigi verər. Ziyan verən mənə ziyan verər. Və yansubuni mə ansabah. Yansubuni mə ansabah nədir? Yəni, özün nərəhət edən məni də nərəhət edər. Özünə yorğunluq verən mənə də yorğunluq verər. Sonra bir qeyr hədis deyir, İnnə Allaha yəğzabu li qazabi Fatimə və yarda li rizaha. O bir hədislərdə Fatimanın adı yox idi. Bu hədisdə Fatimanın adı var. Deyir, Allah Fatimanın qəzəbləndirənin üstünə qəzəblənik. Və Fatimə kimdən razı olsa, Allah da ondan razı olur. Allahdan istəyirik, bizə qismət etsin xanım Fatimə Zəhranın rızalığını inşallah. Bir qeyr hədis var sünni mənbələrində. Ayşədəndir bu hədis. Bu hədis Ayşə, Ümmül Müminin kimdə deyir Fatiməti Zəhra, Peyğəmbər görəndə Fatiməti Zəhranın nələrdir? Neyin yerdi? Deyir, kânet izâ dəxalet aleyhi, deyir Fatiməti Zəhra, Peyğəmbər yanı gələndə. Deyir, Peyğəmbər ne derdi? Qâmə iləyhə, qaxardı qarşına, ayaq başına duradı Peyğəmbər. Fəqəbbələhə və rəhəbə bihə, özün bağrına basıb öpərdi. Və əxədə biyedihə, burada deyəndə və əxədə biyedihə bir mənə var. Bunun mənası ki, Peyğəmbər yeriyib Fatimaya. Bir kərə var, bir adam ancaq ayağa durar, birisinin hürmət edəndə ayağa durar. Bir tənə var, çox özünü istərsiz misal üçün, göründə qapıdan gəldi, ona bir iki adım yerirsiniz, qəbul edərsiniz. Burada deyəndə və əxədə biyedihə deyir, xanım Fatimanın ərindən tutdu ki, gətirdi özünü. Bunun mənası nədir? Yəni, qəbul edib özünü. Niyə? Özü yerib Fatiməti Zəhra hələ, Peyğəmbər. Və əxədə biyedihə fəəcləsəhə fi məclisi. Deyir, Fatiməti Zəhra'ı Peyğəmbər yerində oturdurdu. Nübuvva yerində oturdurdu. Nə qədər bir azamatlı bir xanım idi bu ki, Peyğəmbər özünü belə edirdi. Biz xutbanın əvvəlində sizə dedim ki, Peyğəmbər belə edəndə yanından eləmiydi belə məsələləri. Hamısı Allahdandı bu. Hərəkəti də Peyğəmbərin Allahdandı. Burada bir gözəl bir məsələ var. İnşallah gənə xutbanın arasında zikr edərik özün. Nəyə görə Peyğəmbər Fatimanın yerində oturduydu? Bu çox bir mühim bir məsələdir. İnşallah zikr edərik özün yeri gələndə. Dönək hədislərə. Bir hədis var. Yenə sünni mənbələrindəndir. Sahih Əl-Hakim Nəysaburi. Deyir Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm deyir: "İnna Allaha yəğzabu li ghadabi Fatima." Deyir Allah qəzəbləni Fatimanın qəzəblənməyinə. Sonra Peyğəmbərdən bir hədis var yenə xanım Fatimə Zəhranın haqqında. Mən sizə çox hədislər yığıbam. Kibləq müştərək şey nədir arada? Deyir, ləu kənə l-hüsnü şəxsən, ləkənə Fatimə. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm deyir, hüsn. Hüsnün mənası nədir? Hüsn, üç söz var. Bunları yıxsaq bir yerdə bu mənanı verir. Bir, ən gözəl şey, ən gözəl şey, ən yüksək mərtəbə dostu. Bir də ən yaxşı şey ən yüksək mərtəbədə olsa, bir də ən ihsanlı şey yüksək mərtəbədə olsa. Bu üç sözü bir yerdə yıxsaq, çinə deyərlə əl-hüsn. Deyir, bu üç şey, Allah yığaydı özlərin bir yerdə əl-hüsnü və özün bir insan kimi xəlq edəydi, o Fatimə olardı. Sonra Peyğəmbər nə deyir? Deyir, yox. Bəlhiyə əzam. Deyir, Fatimə hələ bundan üstündü. İnnə Fatimə ibnəti, deyir mənim qızım Fatimə, xeyru əhlil arz, yer üzərində ən xeyirli özüdür. Nədə xeyirlidir, deyir, unsuran və şərəfən və kəramən.
Unsur yani maddi şekilde, maddiyete unsur diyorlar Arap'ta. Yani Hanım Fatıma Zahra'nın siz hamınızı okuyupsuz eşidibikteki mahsus mevlidlerde zikrediyor ki aslı cennettendi. Hanım Fatıma Zahra'nın aslı cennettendi. Ona göre diyor en hayırlı maddi mahluk halkı olunan maddiyet şekli taraftan Fatıma Zahra'dı. İkinci en şerefli. Üçüncü diyor keramen. Keramen iki mane veriyor Arap dilinde. Mahsus ayetlerde ve hadislerde gelen. Tabii Arapça normal danıştığı diyesek falan kerimdi. Yani sahavatlıdır. Lakin burada sahavatlı ve bilesince de ki nadir şahsıya ki özü kimin olmayan bir şahsıya. Her şeyde üstün gelen ona kerem diyorlar. Ki sahavatlı ve özü kimin olmayan bir şahsıyadır. Bir gayr hadiste size kaydedim. Peygamber sallallahu aleyhi ölmemiş. Ahirki illeriydi. Hanım Fatıma Zehra elinden tuttu. Çıktı Medine'nin küçelerinde cemaati yığdı. Müslümanları. Yüksek sesten dedi. Men arafaha fekad arafani. Fatıma'nın tanıyan, bunu tanıyan, beni tanıyor. وَمَنْ لَمْ يَعْرِفْهَا فَهِيَ فَاطِمَةُ بِنْتُ مُحَمَّدٍ اللّٰهُمَّ صَلَّى مُحَمَّدٍ وَعَلِي مُحَمَّدٍ dedi, tanıyan özün tanır, tanımayan da bu Muhammed'in kızıdır. Sonra dedi, وَهِيَ Bazatun minni dedi bu mennendi. Mennem parçadı. Ve hiye kalbi bu benim yüreğimdi. Ve hiye ruhi elleti beyne cembey bu benim canımdı. Sonra dedi men azaha özne ziyan veren fakat azani mene ziyan verip. وَمَنْ اَذَانِي فَقَدْ اَذَى اللّٰهِ Mene de ziyan veren Allah'a ziyan verir. Burada dedik, bu manadın ki Allah'ın Risalesine ziyan verir. Aziz kardeşler, biz şimdi bu hadisleri ham okuduk. İsteyeyim size bir sual verin. Bakın bu hadislerde, hamsında zikrolunuyor. Hanım Fatıma'nın Zahra'nın razalığı, küsmağı, gazablığı, ziyan çekmeği. Ham bu hadislerde sünni menbelerinde okuduk ve şiyan menbelerinde okuduk. Tabii Fatıma-i Zehra'nın hakkında çok hadisler var. Hadisler size diyebilirim 90%'ı eğer hele çok döklüyse ham hadislerde zikrolunuyor bu dört sözün biri. Nadir bir şeydi bir hadiste bak Fatıma-i Zehra'nın hakkında bu dört sözün biri yoktu içinde. Küsmeği ya da razalığı ya da gazablığı. Ya da incik ziyan çekmeğiydi ya da böyle de mazlumluğu. Peygamber neye göre böyle hadisler deyirdi bu kızın hakkında? Neye göre böyle tarifliydi özün? Böyle boş söz deyirdi. Yakin ki bu kadar hadisler var çoktu. Ben size getirdiğim hadisler azdılar. Çok hadisler var Fatıma-i Zehra'nın hakkında. Hamsı bu manadadı. Peygamber neye göre deyirdi böyle bu sözleri? Biliydi gelir gün bu kızına ne kadar bir zulüm ederler, nice hakkın alırlar, nice gazb ederler hakkın, ona göre böyle söz deyirdi Peygamber. Ona göre vasiyet ediydi. Bu sözün ne manası çıkıyor ki Medine'nin orta yerinde yığı cemaati bu sözleri deyir. Vasiyet ediyor özlerine deyir, bunun razalığı Allah'ın razalığıdır. Kızıma yakşı bakın, zulüm etmeyin özüne. Bundan artık ne lazım Peygamber daha? Lakin çok teessüf, okuyuk tarihte görüyoruz ki ne kadar zulüm çekti bu hanım. Ona göre diyirdim bir müşterek şey var. Üçüncü şey ki özünü istedim kaydedim. Bu meseleni istedim kaydedim. Mesele hadis okumak yoktu. Mesele peygamber neye böyle diyirdi? Mesele buradadı. Oturup indi bazı danışıyor ki bu hadisler düzgün değil. Bir hadis düz değil, iki hadis düz değil, üç hadis düz değil. Şia menbaı yalandı, sünni menbaı yalandı, ne bileyim ne menbaı yalandı. Yoktu böyle şey.
Hədislər ham düzdürlər, hamısı sənətlidirlər. Şiə mənbələrində, sünni mənbələrində, lakin bu hədisləri hər gəldə adam başa düşməz. Bu hədislər, o adamlar iki ürəklərində kin var, o adamlar iki ürəklərində təkəbbür var, onlar bu hədisi qəbul etməzlə başa düşməz lazım. Bu hədisi başa düşmək lazım adamın ürəyində Muhammed və Ali Muhammedin nuru olsun. Xanım Fatiməti Zəhra bir mərtəbədə idi. İmam Cəfər-i Sadiq sələvatullahi və səlamu aleyh deyir, innəli cəddəti Fatimə deyir, mənim nənəm Fatimanın 9 adı var Allah yanda. Baxın, əziz qardaşlar, kim kərə var, adamın ləqəbi olar, xüsusiyyatı olar, kim kərə var, adamın adı olar. Misal gətirək, Muhammed Peygamber adı Muhammed'dir. Allahümme salli ala Muhammed ve ali Muhammed. Lakin lakabı özne diyerdi, As-Sadiqul Emin. Çünkü emin bir adamıydı, sadık bir adamıydı, bu lakabı dediler özne. Bakıyorsunuz çok şuca adamlar var, şecaatli, güclü. Özlerine diyerler, abi çok şecaatli, bu aslandı. Buna lakab diyerler. Bir kere var, yok. Ad koyulur özüne. Ad adamın aslından gelir. Yani bir hususiyet dögül etti özün sonra geldi özüne lakab kimin. Yok, ad adamın aslından gelir. Yani şahsıdır. İmam Cafer-i Sadık diyende Fatıma'nın 9 adı var Allah yanında. Bu lakab değil. Bu Allah Fatıma'nın aslına, hilkasına koyup bu adları. Okuyak bu 9 ad nedir? Biri deyir, Fatıma, bu birinci ad. As-Siddiqa, Al-Mubaraka, Al-Tahira, Al-Zekiyya, Al-Radiya, Al-Mardiyya, Al-Muhaddatha, Al-Zahra. Bu 9 ad normal ad, her birisi bir normal ad değil. Her adın mənası var. Mən istesem indi bu adların mənalarını deyim, bize bir başka bir xutba istər. Qismət olsa, gələn günlərdə olsa, imkan olsa, ehtimal var bir gün adam danışsın bu məsələdə, bu 9 adın mənasində. Lakin, ümumi şəkildə, bu adların hər bir ad bir fəzilət sayılır xanım Fatiməti Zəhra, salavatullahi və səlamu aleyhə. Fatiməti Zəhra heç nə etməyəydi həyatında. Ancaq bu 9 ad özünə Allahdan kifayət idi özünə. Fatiməti Zəhra kimin yox idi. Gəlmədi və gəlməz. O Seyyidətü Nisaül Aləmin. Bilirsiniz, aləmin nədir mənası? Aləmin cəmi əvalim. Buna, bu aləminin mənası Peyğəmbərin haqqında və mərsəlnəkə illə rəhmətin lil aləmin gələndə tefsir, müfessirlər şərh edil özün. Fəbiz bəs mənasını alaq, ləyəni hu həmin söz Fatiməti Zəhra deyilir ki, Seyyidətü Nisaül Aləmin, yəni bütün aləmlərin xanımıdır, seyyidəsidir. Aləmin deyəndə bir kərə var, biz hindi bir, bizim zamanımıza bir aləm deyərlər. Peyğəmbərin zamanı bir aləmdir. Musa Peygamberin o zamanı bir aləmdir. Bizdən də sonra gələnlər yenə bir aləmdir. Bunlara yığsalaq özün, ərəbçə olar avalim. Yəni cəb bizim dilimizdə aləmlər. Aləmlər gider. Ərəbçə avalim gider. Lakin ayə deyir, aləmin demi avalim. Avalim nədir? Bu avalimi yığsaq aləmin olur. Bundan bilərik. İki bizdən qabaq dünyaya gelmemiş için alem-i zar diyorlar. O bir avalimdi. Bizim zamanımız avalimdi. Bizden de sonra alem-i berzah var. Kabirden sonra yaşama definden sonra kıyamata kimin? O da avalimdi. Sonra da kıyamat günü de var. Ve hesap var, kitap var, cennet var. Bunlar her birisi bir avalimdi.
Bir tek alemde yok, her bir şey alemde. Ham bunları yıksak olur alemin. Bundan bilerek ki biz halk olmamış, halk olandan sonra, ölenden de sonra cennete kimin? Cennette de Hanım Fatıma Zehra ham bu alemlerin hanımıdır, seyyidesidir. Bir salavat verin. Allahümme salli ala Fatıma-i Zehra'nın ahlakından yok idi, faziletinden yok idi, bütün hususiyetlerinden hiç yok idi. Fatıma-i Zehra hatta mazlumluğunda da farklıydı. Başına gelen zulüm başka adamın başına gelmedi. Ve bu zulüm meselesinde de uzun sohbet var, vakit yoktu ki danışım içinde. Lakin bazı alimlerimiz, müştehitlerimiz diyorlar ki, Fatıma-i Zehra'nın başına gelen zulüm, hatta İmam Hüseyin'in başına gelen zulümden büyük idi. Neye göre? Çünkü o zulüm esas etti bu zulüme. Düzdü, onda cemaat az idi. Bunda cemaat çok idi, lakin Fatıma-i Zehra'ya gelen zulüm edinler, hamısı tanıydılar özün. Bilirdi kimin kızıdı, mertebesi nedi Allah'ta, Allah yanında. Ve hamısı eşitmişti, peygamberi hakkında ne deyip. Bile bile gelmiştiler. İmam Hüseyin'in zıddına gelenler çoğu Şam halkıydı. Tanımıydılar İmam Hüseyin'i. Onlara çoğuna dayalım demişti ki biz gidiyoruz haricileri öldürmeye demiştiler özlerine. Ona göre düzdü. Cerime İmam Hüseyin'inkinde çoğuydu. Lakin zulüm Fatıma-i Zehra'kinde çoğuydu. Bu bir muhtasar bir sözdü. Bu biz danıştığında Fatıma-i Zehra'nın makamında ve adlarında Hindistan lakabında danışım. Lakabı çok Fatıma-i Zehra'nın. Lakin bir güzel bir lakab var. Onu hemşe Peygamber Fatıma-i Zehra'ya diyerdi. Ve Peygamber en sevindiği lakab Fatıma-i Zehra'ya buydu. Özünü hemşe diyerdi. Ummu Abiha. Atasının anası. Peygamber Fatıma-i Zehra'ya göründe kabul edildi. Özünü diyerdi. Atasının anası. Neye göre? İki sözdü. Atasının anası. Lakin bu iki sözde çok derin maneler var. Çok ağır mane var. Gelin kardeşler baham bu iki maneye bakak. Peygamber neye göre özne deyirdi atasının anası? Bir mesele, birinci, istifade eder özün bu iki sözden. İki, bilirsiniz biz ham çok oturanların burada uşakları var. Allah uşaklarıza uzun ömürler versin. İman yolundan ayırmasın. Ve uşağı da olmayana Allah kısmet etsin inşallah. Mümin zürriyet. Mümin nesil. Bilirsiniz bu normal şeydir. Kızlar ataya yakın olarlar. Oğlan hilakada anaya yakın olar. Şimdi bu şeyde indisi çoku beladı demem ki var ama hamsı ama çoku beladı. Bakarsa kız ne olsa kaçar atasına gider. Oğlan ne olsa gidip anasına diyer. Bu normal bir şeydi. Tabii ki Fatıma-i Zehra atası peygamberdi. Özü Fatıma-i Zehra, atası da Muhammed peygamber. Ne olacak? Lakin bu hadisten başa düşüyük. İki Fatıma-i Zehra salavatullahi ve selamu aleyha atasına bir şekil hizmet ediydi, yok kız hizmeti. Atasına analık ediymiş. Kız hizmeti başkadı, ana uşağa bakan da başkadı. Ana uşağına, uşağın ne kadar büyük olsa, ne kadar mertebede hali olsa, lakin bakarsa bir başka bir hizmeti var uşağına. Fatıma-i Zehra, kız ataya bakmak kimin bakmıyordu? Ana oğluna nece bakar? Böyle bakıymış, böyle koruymuş. Peygamberimiz salavatullahi ve selamu aleyh ona göre özne dedi Ummu Abiha, atasının anası. İkinci mesele istifade eder özün bu iki sözden, bu iki lakabtan iki peygamber deyip özün Fatıma-i Zehra'nın hakkında bir kere meselanı eks eder.
Əgər desək, Fatiməti Zəhra ana kimin baxıymış Peyğəmbərə, Peyğəmbər də Fatiməyə ana kimin baxıymış. Özünə niyə görə deyirdi Ümmü Əbihə? Və özünə hörmət edirdi anası kimin. Ona görə, indi gəldi o sözün yeri, Ayşənin hədisinin yeri, Fatimə geçində qalxıb özünə yerini verirdi. Çünki təbii ki, adam hər birimiz içimizdən bir yaxşı yerdə oturubsa filan, anası geçir üstünə, ölən analarımıza Allah rəhmət eləsin, sağ qalanlara da Allah uzun ömür versin inşallah. Təbii ki, hər birimiz oturubsa, anası geçir üstünə nə eləyəcək? Qaxacaq yerin anasına verəcək. Ona görə Peyğəmbər Fatiməti Zəhra gələndə qalxıb özün bağrına basardı, öpərdi və yerin Fatiməti Zəhra verirdi. Özün Aminə bint Vahəb kimin baxıymış özünə? Ana kimin baxıymış özünə? Bax, nə qədər bir büyük məqamı var Fatiməti Zəhra'ın salavatullahi və səlamuhu aleyhə. Ona görə mən deyirəm, Peyğəmbər özün yerində oturduymuş. Bir qeyr, üçüncü məsələ var. Genə özün bu iki sözdən istifadə edərik. Hamımız bilir ki, Peyğəmbərin arvatları, yoldaşları nə idi? Müminlərin anası sayılı ilə. Nisa-ı Nəbi, Ümmahatil, müminin. Peyğəmbərin yoldaşları, müminlərin anası. Peyğəmbər deyəndə Fatiməti Zəhra'a, Ümmü Əbihə, atasının anası onlara bilindirdi. Və bizim də zamanımızda var ki, gətirilə Fatiməti Zəhra tanıma Peyğəmbərin arvatların bir mərtəbədə qoyurlar. Bəsi də deyir ki, onlar Fatimadan üstündür. Yox, Peyğəmbər onlara istəyir bilindirsin ki, Fatimadan heç kəs bir təraziyə qoyulmaz. Heç kəs fikirləşməsin Fatimadan bir mərtəbədə olsun. Əgər siz müminlərin anası isəyiz, Fatiməti Zəhra Peyğəmbərlərin anası sayılı. Mənə belə gəli. Ümmü Əbihə, atasının anası, ən müşərrəf məxluq yer üzərində. Əgər insanlardan olsun, əgər mələikələrdən olsun, Məhəmməd Peyğəmbərdir. Baxıyıq, Fatiməti Zəhra onun anası sayılı. Bundan yüksək mərtəbə dəhənə var. Yoxdur. Əziz qardaşlar, bu mücməl, bu az şey ikin zikr etdi özün xanım Fatiməti Zəhranın haqqında. Gələq baxaq, Əmir-ül-Müminin, salavatullahi və səlamu aleyh, mən demənəm, xanım Fatiməti Zəhranın haqqında nə deyib, filan hədis çoxdur, onda sözlər çoxdur. Lakin baxaraq, Əmir-ül-Müminin halı nə oldu eşidəndə Fatiməti Zəhranın ölümün? Onda bilərik, necə bir musibətdədir. Xanım Fatiməti Zəhra şəhidə olanda, öləndə 18 yaş var idi, yəni küçük yaş var idi, cavan idi hələ. Yəni bizim zamanımızda ehtimal var, kimsəydi qızının 18 yaşı var isə deyəndə özünə evləndir, deyər hələ uşaqdır, uşaq sayılır özün. Əmir-ül-Müminin, salavatullahi və səlamu aleyh, elminin eşidibsiz, elminin, şəcaətindən bilirsiniz, gücündən bilirsiniz, sabrından bilirsiniz və nə qədər sabra dözüydü. Əmir-ül-Müminin özü deyir, sözü var, deyir, sabirtu hətta zəhiqəs sabru minni. Deyir, mən hələ belə bir sabır elədim, sabra dözdüm, sabır məndən qaçdı, məni saldı. Əmir-ül-Müminin belə bir sabırlı adam idi. Lakin hədis deyir, İmam Həsənin, İmam Hüseyin məscidə geçdilə, Mədinə məscidinə, ağlaya-ağlaya. Əmir-ül-Müminin baxdı özlərinə, dedi, nə olub? Qurban olum özlərinə. Dedilə, anamız öldü. Əmir-ül-Müminin Xəybər qapsın qupardan, üç dəfə həsti ayağa dursun, öz üstə yıxılıq. Öz bədənin qaldıra bilməydi bu musibatı eşidəndən sonra. Mən həqiqə hadisə çox incidən hadisədir filan, ləkin inşallah qardaşlarımız, məddəhlər, rəvzəxunlar özləri çox
bundan təsirli deyirlərin, özlərinə salacağım hadisənin müfəssalən. Lakin mən istedim, işaret edim ki, bax, musibat nə qədər bir büyüktür. Əmir-il müminin kimin adam 3 dəfə üz üstə yıxılıq. Hələ xəbarı eşidib, hələ görməyib xanımı. Rivayet deyir, getdi evə, başladı xanımı təchiz eləməğə, yuymaqdan və sonra təkfin elədi özün, sonra uşaqları çağırdı. Həsən, Hüseyn, Zeynəb, qurban oğlum Zeynəbə nə qədər sabrı var. Bütün özündən qabaq olan masumların hamısının ölümünü gördü. Dedi, gəlin, anayızı son baxmağa baxın, son vədə eləyin anayız. Siz baxın, uşaqlar o yaşda nə qədər analarına bir bağlışları olur, nə qədər ana sevməyi başqa bir məsələdir. Əl-um, thümməl-um, thümməl-um, thümməl-əb. Peyğəmbər deyir, anayız, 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 sonra atayız. Onlar da masum, yani Fatıma Tizaran haqqın biliyle. Allah sabır versin, haqiqa İmam Zaman ağamıza. Mən deyirəm, bax, biz xutbalarda deyirik özün, hazır olunbuq, görünbuq. Lakin hədistə İmam Cəfər Sadıq deyir, musibatımız zikr olanda şiələrimiz onu ürək gözündə, basiradan görüylə. Bizdən yaşayırlar özün. Tabii basira da mərtəbədir. İndi hər bir tənə içimizdə basirası bir mayın bir şəkildir. Ən güclü basira bizim zamanımızda İmam Zaman ağamızdır. Mən deyirəm, İmam Zaman ağamız belə vaxt eşidəndə nələr görür? Özdə ən yaxşı bilir onlara nə zulümlər gəlib. Tabii ki, tara əhl-i beytə sizə deyim, çox zulümlər olub. Bizə gələnlər 10% bizə çatıb bu zulümlərdən. Biz eşidim, biz İmam Zaman ağamız, Allah bizə qismət etsin, üzünün nurun görək, ondan eş bilərik nələr gəlib təhlibiyyətin başına. Çünki bizə gələn tarix çox azdır. Tarix boyu bizim dəft kitabxanalarımızda çox kitablar var idi, hamısını yandırıbdılar, çaya atıbdılar, itlaf edibdilər özləri. Biz bu danışdığımız, mən bir müştəhidlərdən birindən eşitdim, deyir, bu danışdıqlarımız hamısı 10%-dir o gidənlərdən. Axır ki, son sözüm budur sizə, qardaşlar. İstəyəm, sizə bilindirim ki, xanım Fatimə Zəhranın aslı cənnətdəndir və cənnətə qayıtdır. Lakin bu iki cənnətin ara yerində çox zulüm gördü və küskün getdi. Ona görə də vasiyyət elədi İmam Əli Əleyhisselamı, iki, mənim qəbrim, məzarım gizlədirsin. Onun da səbəbi ki, bilindirsin, küskün getdi bu dünyadan, acıqlı getdi bu dünyadan. Hədistə Əmirül Müminin 40 dənə qəbir etdi xanım Fatımə Zəhra'a. Çünki bilirdi, onlar gələrlə, istərlə bir... Hətti qəbri də, bax, biz əvvəl eşidirdik, misal üçün, deyərdik ki, gəlib qəbrini açardılar, bir şey edərdilər. Mən əvvəl özüm eşidərdim, aqlıma girməzdi və sonra görəndən sonra ki, Əraqda eşitlər geçdilər və Əhl-i Beytin məzərlərinə nə elədilər? Dedim, onlar da xanım Fatıma Zəhranın qəbrini biləkdilər, gidib açardılar, yandırardılar, edərdilər. Belə kinli idilər Əhl-i Beytə. Və səbəb oldular o günün bugünə ki, biz məhrimiq bu Seyyidət-i Nisa el-Aləminin qəbrin gidib ziyarət edək. Onlar səbəbdilər. Allah onlara lənət etsin. Hər kim səbəb olub bizi bu məzərdən məhrim edibdir. Lakin dua edərik Allahdan İmam Zaman ağamızın bayrağı altında gidib ziyarət edək xanım Fatıma Zəhranın qəbrini inşallah.